Bərdə rayonunda bədbəxt hadisə baş verib. Məlumata görə hadisə rayonun Təbriz küçəsində qeydə alınıb. 2013-cü il təvəllüdlü rayon sakini Hüseynli Ayşə Etibar qızı hamamda çimərkən dəm qazından zəhərlənərək ölüb. Hadisə zamanı uşağın anası Aynur Hüseynova da hamam otağında olub. Qadın zəhərlənmə diaqnozu ilə mərkəzi xəstəxanaya yerləşdirilib, vəziyyəti ağır olaraq qalır. Faktla bağlı rayon prokurorluğunda araşdırmalar aparılır. Siz gəlmişəm, xəbərim var. Nə edirdiniz ki? Nətər oldu? Hamamda oldu. Hamamda oldu?